Bismillahirrahmanirrahim. Evvela teşekkür ederim ki, müsahibə dəvətimizi qəbul etdiniz, bizə dəyərli vaxtınızı ayırdınız. İlk olaraq başlamaq istərdik ondan ki, Əyyam-ı Fatimiyyə günlərindəyik və bu hüzünlü günləri bütün İslam aləmində geniş qeyd olunur. Bəziləri bu günləri İslam aləmində həm təfriqə icad eləmək üçün, həm də müxtəlif fikirləri yaymaq üçün istifadə edir. Əslində isə Həzrət Fatimə bütün İslamın, bütün bəşəriyyətin anasıdır. Bu, hər kəsə xas olan bir dəyərdir. İstəyirdik, bu həm Həzrəti Zəhranın bu əzalı günləri ilə bağlı, həm də bu günlərdən sui-istifadə eləmək istəyənlərə fikirlərinizi alaq. Buyurun, zəhmət olmasın. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Aləmin və sallallahu alə Muhammedin və alihi tahirin. Ələ siyyəmə bəqiyyətəlləh fəl-ərədin. Əzizlərimə, əziz Azərilərə hər yerdə vardılar, məxsusən Azərbaycan ölkəsində, Rusiya ölkəsində salamım var, duam var. Allahdan böyük tövfüqat istəyəm. Böyük zumarrar əbədiyyətə yığmaq əzizlərimə arzılayam. Allahdan istəyəm bizi öz dini ilə, öz Quranı ilə, Peyğəmbərimizlə, Əhl-i Beytimizlə bizi məhrəm eləyə. Həzrəti Zəhra Salamullah Aleyhə bizə vəhdət müqtəsidir. Necə imamət vəhdət müqtəsidir? Allah imaməti qoyubdir. Buna görə ki, ümmətin vəhdəti yola. Həzrəti Zəhra Salamullah Aleyhə xütbəsində buyurdu və cəələ imamətəna əmanən minəl fürgəh və nizamən lilmilləh. Allah qərar veribdir bizim imamətimizi ümmətin vəhdəti yola və dinin də şirazəsi yola. Şiraz o kitabın təhinçi bağlarlar ta səfələr ayrılmaya bir-birindən. O olmasa vərəq-vərəq olar kitab, ayrılar, parça-parça olar. Biz dini Allah parça-parça olmasın, ona görə bizi Allah qərar veribdir. Ona görə mənim əzizlərim diqqət eləsinlər. Həzrəti Zəhra Salamullah Aleyhanın olsafı əhl-i sünnətin qaynaqlarında şiədən çox ən yuxarı həddə deyilibdir. Yəni, əhl-i sünnət Həzrəti Zəhraya bir olsaf deyiblər. Şiə desəydi, şiəni hoğulardılar. Şiəni hoğulardılar. Əgər mən alan istəyəm olaraq keçəm, çox uzun olar söz. Siz buna baxır ki, Əhl-i sünnət nəql eləyiblər ki, Peyğəmbərimiz buyuruyor, mən qiyamətdə Zəhranın arxasında hərəkət eləyəcəyəm. O bəsvə ələl buraq və Fatimətü əmami. Buraq üstündə gələcəyəm, Fatimə də mənim qabağımdadır. Necə Allah Quranda buyuruyor, möminlər yəs anuruhum beynə ədihim, qiyamətdə möminlərin nuri qabağında parıldayacaq. Peyğəmbərin də nuri təcəssüm tapsa məhşərdə, Olay Həzrəti Zəhra. Həzrəti Zəhra Peyğəmbərin nurudur. Biləyirsiniz ki, Peyğəmbərimizi Allah qırxır bezərdi, qəlbi ərşidən böyük oldu, gör nə qədər elmi verdi. Əgər o təcəssümü tapsa, onlar Həzrəti Zəhra. Şiənin döyür. Elə bu, aləm-i İslamındır və şəriyyətindir. Əhl-i sünnət dediklərindən mən istəsəm deyəm, biri budur ki, Əhl-i sünnət nəql eləyirlər ki, Zəhra fok ismətdir. İsmətdən üstündür. İsmət odur ki, insan baxa Allah, Allah nə istədi, onu istəyə, istəmədi, istəməyə. Allah razı oldu, razı ola, Allah qəzəb elədi, qəzəb eləyə. Vəli əhl-i sünnət deyilər, Allah Zəhraya baxıq. İnnəllaha yəqzəb, haçan li qəzəbi Fatimə. Və yərza, haçan li rıza Fatimə. Bunu əhl-i sünnət nəql eləyib. Yəni, bu da ismətdən üstün bir şey oldu bu. Odur ki, Zəhra meyyardır, həkkə meyyardır, çün məsumdir. Həqqin baydağı Həzrəti Zəhranın əlindədir. Ona görədir ki, bizim Peyğəmbərimiz Zəhraya o hürmət hiçi var idi, heç kəs o hürməti yox idi, Əhl-i sünnət nəqlilləyib bunu. Ona görə biz Həzrəti Zəhraya hürmət saxlayıq, Əhl-i sünnət deyilər, bu rivayətləri ki deyiblər, Sahih-i Sittədə yığsoq bir yerə Həzrəti Zəhraya vardı olan hədisləri məhşər olar, fovqulanə bir şey olar. Əhl-i sünnətin də Zəhraya hürməti var. Bizim də Həzrəti Zəhraya
hürmətimiz var. Hazreti Zəhra gəlməyibdi. İxtilaf salar Şiə Sünni arasında. Amma sədri İslamda bir ittifaqlar düşdü. Bunu da Əhl-i Sünnət nəql eləyib. Bizdən artıq Əhl-i Sünnət nəql eləyib. Bir ittifaqat düşdü ki, ola cürə olmaydı. O da ki, Hazreti Zəhra dedi, məni heç kəs gəlməsin mənim təşkil cənazəmə. Gizlin dəfn oldu. Gecə dəfn oldu. Gecə dəfn olmaz ki, biri. Gündüz dəfn olar. Təşkiyədə gəlmək müstəhəb idi. Əvvəl şey ki, Allah meyyitə verər, onu təşkil eləyənlərin bağışlar. Hazreti Zəhra dedi, bu ümmət gəlməsin mənim təşkimə. Hazihül ümmət tüsəlli əleyyə. Hazihül ümmət tüsəlli əleyyə. Bu ümmət gəlsin mənim namazımı qəbul eləmədi. Bir ittifaqa düşmüşdü. Çubular da Əhl-i Sünnət yazıblar. Bəli, tamam havadis olan hamısı Əhl-i Sünnət nəqlidir. Ondan sonra Əmir Əleyhisselama da dedi məni, gecə dəfn elə, gecə quslu ver. Alan da bəlli deyir Hazreti Zəhranın qəbri hardadır. Ali Suud peyğam yolladı, qoyun Zəhraya biz bir qəbir düzəldək. Hazreti İmama söz göndərdilər o zaman. Hazreti İmam da Aygül Paqaniyə dedi ki, belə bir şey var. Aygül Paqani dedi, nəzər nə versə o deyil. Aygül Paqani qəbul eləmədi. Yəni, Hazreti Zəhranın qəbrinin cizdin olmağı bir sualdır, bir böyük sualdır. Və bu qəbrinin cizdin olmağını cizlətmək olmaz ki, bu cizdindir day bu. Yəni, qiyamətə incən hər müsəlman deyil, Peyqəmbərin o əziz balası. Ki, Peyqəmbərimiz gözün götürənməkdir Hazreti Zəhradan, o qədər Hazreti Zəhranı çox istəyir. O gələndə ayıqa durur. Ondan yuxarısını mən ərz eləyəm. Əmir Əleyhisselama dedi, balamı hara aparacaqsan? İzdivac eləyəndə. Dedi, aparacaqam Mədinənin kənarında bir nəxli var, nəxlistan var, bir bağ var onun bir bucağında bir yer düzətmişəm, ora aparacaqam. Apardı da ora. Sabahsı Peyğəmbərimiz gəldi, qapını döydü. Zəhranı aparanda qala bilmədi. Zəhranın arxası ilə yola düşdü Peyğəmbərimiz. Sonra səhər sub Allah tordan gəldi, qapını döydü. Elə ki, gözü düşdü Zəhraya ağladı. Sonra bürcünü cinə də gəldi. Dedi, ya Ali, qala bilməyən. Zəhranı, mən sənə otaqlarımın birini verim, sən buranı ver mənə. Otaqlarının birini, duvar bə duvar hücrəsinin birini verdi Əmir Əleyhisselama. Əbdullah ibn Ömərə dedilər, Peyğəmbərin baxımı Əliyə nəcürdür? Dedi, bax gör, hansı hücrəsini verib. Oradan bil. Ondan Mariyə Qibtiyəni götdü, yapardı Əli düzəldən otağa ki, şəhərdən kənar idi, bir dənə bağın bucağında idi. İndi duvar bə duvar oldu, cinə də qalanmadı. Dedi, ya Ali, qala bilməyəm. Qoy bir baca açım duvardan. Mən Zəhraya baxım. Zəhrasız qala bilməyəm. Alan da geç söz içəriyə. Dövlət-i Osmani bir dənə bir dəmirdən hail vırıb bacanı qoyub. Bacanı sonra Peyğəmbər bağladı. Çünki gördü xanımları Həzrət Zəhranın şəxsi halatına baxırlar. Bağladı. Amma Dövlət-i Osmani ilə onu qoyub. Peyğəmbər ki, belə çox istəyirdi. Amma sual eləyir ki, niyə cizdindir? Tabi cizdin olmağı deyənməsən ki, şiə yazıb. Şiənin boynuna yıxasan deyəsən, şiə bu işləri görüb. Tabi cizdindir, day bu. Mədinədə bir dənə seyyid getdi qabağa bəqidə. Şortona dedi, rah, yer. O seyyid dedi, orid əzur ummi. İstəyəm nənəmi ziyarət eləyəm. Dedi, nənəmin qəbri bəllidir. Dedi, leş. Dedi, gecə dəfn olub. Dedi, leş. Dedi, niyə gecə dəfn olub? Dedi, özü vəsiyyət eləyib. Dedi, leş. Leş ərəb dilində, yəni, ləyi şeyin. Niyə? Dedi, istəyəm, nənəmi ziyarət eləyəm. Dedi, roh, yer çıx get. Dedi, leş, niyə? Dedi, üçün Zəhranı qəbri bəllidir. Dedi, leş, niyə bəllidir? Dedi, üçün gecə dəfn olub. Dedi, leş, niyə gecə dəfn olub? Dedi, üçün özü vəsiyyət eləyib. Dedi, leş. Niyə öz vəsiyyət edib? Dedi, onu mən bilməyəm. Bu bir dənə Hazreti Zəhra, mənim əzizlərim diqqət eləsinlər, Hazreti Zəhranın məmuriyyəti var idi. Əmir Əleyhisselamın həqqaniyyətinə bir dənə sənət düzəldək ki, heç kəs onu təhvil eləyənməyə. Məmuriyyəti var idi. Alan, Əliyom Həkmətuləküm dinəküm təhvil eləyək. Ayə-i tətirib təhvil eləyək. Mən kütüm mola, fazı, əliyyum mola təvil eləyək. Ayə-i məvəddəti təvil eləyək, yorək. Təvil yəni yormaq. Bir ayrı yerə yorumləyək. Amma da Zəhranı qəbri niyə cizdindir, bunu da qalıya varaq.
O da Ali Suud dedi, gəlin biz sizə bir tane qəbir düzəldək. Şəhqül Payqanı icazə vermədi. Mənim sözüm budur ki, əzizlər Əyyam-ı Fatimiyədə Əhl-i Sünnətün rivayətləri nəql eləsinlər. Mən özüm talışda mənbərə çıxaram Əyyam-ı Fatimiyədə və orada Əhl-i Sünnət vardı, Əhl-i Sünnəti özləri gəlbə eləşərlər və mən Əhl-i Sünnətün mənabeyindən, qaynaqlarından Hazreti Zəhranı Olsafın nəql eləyirəm ki, fovqladədir. Hacı, ötən il miladi təqvimlə 2020-ci il çox hüzünlü il oldu. İlin əvvəlində müqavimətin əziz və böyük sərkərdəsi Hacı Qasım Süleymani şəhadətə yetdi. İlin sonunda böyük nüvə alimi doktor Möhsün Fəxrizadənin şəhadətə yetirdilər. Və təbiətən birincinin arxasında əgər böyük şeytan dururdusa, Amerika Birləşmiş Ştatları durursa, ikincisinin arxasında da İsrailin olması ortadadır və bu artıq tədricən daha da getdiyi cüzə çıxmaqdadır. İstərdik bilək bu hadisələr, xüsusən də əziz müqavimətimizin böyük şəhidi General Sərdar Hacı Qasimin şəhadəti sizə necə təsir qoydu? Sizcə bu dünyada bundan sonra hansı təsirləri buraxacaq? Və İranın bu hadisələr qarşısında cavabı sizcə necə olacaq? Çünki bir sıra açıqlamalara əsasən, elə məqam mənzəm rəhbərinin açıqlamalarına əsasən, hələ Hacı Qasimin belə qisası alınmayıb. Bu haqda nəzəriniz nədir? Buyurardınız, zəhmət olmaz. Buna görə bir müqəddəmə götürək. O da budur ki, bizim inqilabımız, bir dənə inqilab dərdir ki, şahı çəkə götürə aşağı. Bizim inqilabımızın böyük fəlsəfəsi var. Onun fəlsəfəsindən Amerika qorxuyuk. Amerikanın böyüklərinin biri deyibdir ki, biz İranın rejimini istəmiyoruz, fəqət yıxaq. İstəyib bizim əsl düşmənçiliğimiz İnqilab İslamının fəlsəfəsidir. Dünyada insanın kəramətini sındırıblar. Onlar ki, dünyaya hakim olublar. Məxsus məntiq ilə dünyanı idarə eləyirlər. Hər kəs qalib oldu, həqq odur. İki ölçü ilə. Vicə həqqinə, yəni məxsus həqqinə insanları bölüblər. İnsanları dərəcə eləyiblər, dərəcəbəndi eləyiblər. Və insanların bir dəsin fərmanda eləyib, bir dəsin fərmanbər eləyiblər. Bir dəsin ərbab eləyib, bir dəsin rəiyyət eləyiblər. Burada bunların çox himmətləri iki şeyədir. Xavərmiyanədə, biz olan ölkədə, bölümdə, məntəqədə. Bir İsraildir. İsrailin təhlükəsizliyi bunlara çox önəmlidir. Merkel dedi, dünyada hər kəs nəfəs çəkək, gərək İsraili rəsmiyyətə tanıyaq. O bir vəzir xaricə iş naziri var idi, Amerikanın bir qadın idi. Condoleezza Rice dedi, İsrailin əmniyyəti bizim əmniyyətimiz. Yəni, bunlar həssasdırlar. Xavərmiyanədə bir dənə qudrət baş qalxızmasın. Çünki İsrailə xətərdir. Ona görə hər bahanə ilə istəyirlər, ölkəməni tikə-tikə eləyələr. Nə qədər İsrailin ətrafında ölkə var, onların zirsaqların dağdalar. Zirsaq, ərəbi deyərlər, əlbinə təhdiyyə. Yəni, bir məmləkətin bir sənətdə köçü olar. Onlarla məmləkət onun üstə dayanar. Məsələn, o yerdə ki, işıq toğlu dolayı, o yerdə ki, qaz toğlu dolayı, o yerdə ki, aparatlar toğlu dolayı, o yerdə ki, məmləkətin o həssas... O zirsaqda türkü dilində nə deyərlər? Mən o bünövrəli sənətlər, bünövrəli sənətlər, bünövrəli zavodlar. Bunları vırdılar, bütün dağıtdılar Əraqda. Səddamı bahanə elədilər, ta Əraq heç 50 ilə başın qalxızan məzgürə. Suriyədə də bunu bahanə elədilər, bütün vırdılar, dağıtdılar. Suriyədə 50 ilə başın qalxızan məzgürə. Yəməndə də bahanə elədilər, vırdılar, tamam bünövrəli sənətləri dağıtdılar. Bizdə deyilər, infrastrukturu dağıtdılar. Yəni, bütün bağlı, bir-birinə bağlı, rabitəli, əsaslı sənətlər və s. Infrastruktur deyərlər. Libidə də o cür elədilər.
bahane elədilər, bütün onun o bünövrəli sənətlərin, zavodları burada dağıtdılar. İndi bunlar baxıb görüblər ki, İnqilab-ı İslamidən sonra bir dənə məmləkət qalxıbdı İran adında. Mühasirə texnolojidə ən üçsək səviyyədə texnolojiyanı tapıbdı. Əcəl bunlar buzur getsə qabağa, İsrailə əmniyyət yoxdur. Bir də nəft idi. Nəftin gələ burada əmniyyət yola. Əgər istəyə İsrailin əmniyyət yola, nəftin əmniyyət yola, onda gələ bir dənə qudrət mərkəzi düzəlməyə. Alan qudrət mərkəzi yaradı İran. Ərağa həmlə elədilər, müqəddəmə idi İrana. Suriyə həmlə elədilər, müqəddəmə idi İrana. Şah Abdullah dedi, İlanın başı İrandadır. Daişdə işte dönə-dönə deydi. Dedi, İlanın başı İrandadır. Qışqır edilər, deyilər, əyyühər rəvafid, ceynəkim biz zəbih, ceynəkim biz zəbih. Ay rafizilər, biz gəlmişik sizin başınızı kəsməyə. 80 məmləkətdən töküldülər teröristlər Suriyaya, Türkiyədə bunları nəzmi verəydilər, keçəydi bunlar İran, Zada Suriyaya. Bunlar Bəngladeşdən, Əfqanistandan, Pakistandan, Hindidən gələydilər İrana, İrandan keçəydilər Türkiyəyə qaçaq. Biz bunları tutaydıq. Bəsi ailə ilə gələydi. Tey Vahabi. Hava soğuq, ədiyalı uşağın üstə atdıq, götdü, tolladı. Dedi, siz rafizisiniz, nəcisiniz. Bunlar qəşər rahat keçirdi Türkiyə. Türkiyədə bunları yığıydı, orada qəşər tənzim eləydi, ötür edi içəri. Bunların işi İran idi. Bunlar İrana 40 ildir nəxşə çəkdilər, İranın əzir yıxaq, gördülər, hər iş gördülər şikəsiyyəti. 8 il bizə cəng təhmil elədilər. Dünya ilə cəng eləyidik. 18 məmləkətdən əsir varımız idi. 18 məmləkətdən. İranda əsir tutmuşduq. Bir dənə dünya bala müharibəsi idi 8 il. Yəni, ərəblər doları verəydi, Avropa silahını verəydi, Amerika avaksin verəydi. İstəyən bunları deyəm, ha, o vaxt Şurəvi də, Şurəvi də dayanmışdı. Əzən İran tək idi. Görünə, o qədər nəfti döydü o vaxt Ərəbistan dünyaya. Boş kəsi gəldi, oldu 7 dolar. Biz 7 dolarla məmləkət saxladıq. Bizim millətimiz. Bunlar gördülər, heç yerdən başaran meylər. Dedilər, yolu budur ki, vahabiyyəti biz gücləndirək. Onların içindən bir tünd cəmaəti çıxardaq. Har it kimin ötürək İranın üstünə. Clinton dedi, o xanım Clinton. Kitabında yazıyor, 60 məmləkətə getdik, ta daşı bizə. Dedilər də, İranın işıq vardır. Ay pıl xəştədilər, xəştədilər. Trump dedi, 7 trilyon dolar biz pıl xəştəmişdik. Ta bu da iş ayaq tuta. Ayaq tutsaydı, Suriyəni alsaydılar, neçə dəqiqənin içində Ərağı da alacaqdılar. Elə ki, 2 dənə məmləkət olacaqdı Vahabi teröristləri, Ərəbistan dolarını verəcəkdi, Amerika silahını verəcəkdi, Avropa təçizatını verəcəkdi, bunlar keçəcəkdər İrana. Bunların qabağında heç kəs də dayanamazdı. Bir dedi ki, ay Xamenei bayrağı gətdi, Suriyədə vırdı. İranın tarixində 2 nəfər bayrağı dışarıda vırıb, eşikdə vırıb. Biri Nadir Şahdi, Osmani dövləti ilə cəng eləyəndə. Bayrağı gətdi, qarşıda vırdı, dedi, içəridə vırmaq olmaz. Ay Xamenei də gətdi, Suriyədə vırdı. Biz Suriyədə öz əmniyyətimizdən biz dəfə eləyirik. Əli, Əmir Əleyhisselam buraya mağuziyə qovmun fi uqridari millə zəllu. Hər millət öz məmləkətinin içində müharibəyə çəkilsə, o zəlil olar. Və biz qoymadıq içəridə ola. Biz Suriyədə bunları fələc elədik. Rusiya, İran ikisi iş gördü. Amma əsl işi görən yer üstündəkidir, nə göydəki. Rusiya göydən buraydı. Əsəri var idi. Amma yerdəki olmasaydı, tək yerdəki iş görənməzdi. Bunu Rusiyanın ərtəşi ordusu gəşəb edək. Ona görə idi ki, ta Bəşşar Əsədin sarayının duvarının dibinə incən gəlmişdi Daş. Sərdar Süleymanı yapışdı Bəşşar Əsədin əlindən, dedi xanım, burada qadını götü, gətdi qoydu televiziyona. Çünki demişlər, Bəşşar qaçıb, qadını da götürüb qaçıb.
Suriyanın ordusunun ruhiyesi heç yok idi. Bütün dağılmıştı. Elə çiçətdi qoyduyorlar. Bunların da ordusu ruhiyyə tapdı. Ve sarayın dibindən gətirdi. Sardar Süleymanı. İndi belə sardarı əldən verəsən, nə günə qalar adam? Bu üç versən sənə nə təsir elədi? Nə qədər əsər elər? Bəğdadı da mühasirəyə salmışdı Daiş. İspayker payqahında, payqah biz, ərəflər deyirlər qaidə, o yerdə ki, ordu ora tökülək, orada öyrəşək, silahların orada saxlayək, orada sərbazların tənzim eləyək, öyrədək. Biz orada deyirik payqah. Bizim dildə hərbi baza. Hərbi baza. İspayçerdə 1700 xalabanı öldürdü Daiş. Pilotu. Pilotu öldürdü Daiş. 1700. Alan da göğnərtisi nənələrin ürəyindədir onların. Gəldi yetişdi Bağdadın dərvazəsinə. Cinədə Sardar Süleymanı gətirdi. İranın 45 kilometrına yetişmişdi Zulullahə. Sardar Süleymanı gətirdi. Əsən Barzani deyək, Amerika nə qədər yalvardım. Ay bala, gəlin, bu bizim hazırıya salıb Daiş. Heç kəs gəlmədi. Orada dedi ki, biz Sardar Süleymanı bir dəfə zəvirməkdən dedi səhər orduya. Bir də gördük, gecə yetişdiyorlar. Tamam Daişi vurdu, getdi dala. Gör, Əraq Suriyə düşsəydi Daişin əlinə, dünyada əmniyyət olardı, təhlükəsizlik olardı. Əmrəlidə mühasirəyə düşdü şiyələr. İzədiklərin, qadınların cəddə pazarda satdılar. Daiş satdı. Dedi, bunlar kafirdirlər, kafirin zənənşahını satmaq olar. Şiyələr gedirdilər, pazarda pul verib, alaydılar. Gətirib ailələrinə yetirirdilər o qızları, o qadınları. Əmrəlidən Çavuşoğluya zəng elədilər, türklər. Dedilər, biz türküyük, mühasirədə yox. Gəlin, bizə nicat verin. Amma oradan da bir xəbər olmadı. Hər işi gördü Sardar Süleymanı gördü. Yəni, Sardar Süleymanı belə bir əzəmətdə ki, bəşəriyyətə xidmət elədi. Çünki Daişin fikri çox qaranlıq fikridir. Özündən sonra hamını kafir bilək. Dünyanı kafir bilək. Deydi, mənim məmuriyyətim var, dünyanı müşriklərdən təmizləyə. Ayə yox idi, ayəni tey təvil eləydi. Və bir dənə ayəni əllərinə götürmüşdülər. Qatulüllezine yalunakum minəl kuffar. Allah buyuruyor ki, zəncəlin o yoxun kafirlə. Bunun mənası var, onlar adı yerə yoğurdu. Dedi, yoxun kafir şiyədi da. Dedi, bizim İsraillə işimiz yoxdur. İsraillə İmam-ı Zaman Məhdi gələcək, iş görəcək. İsraildə gedib müalicə olub. Müalicə olaydılar. Şiə, yoxun şiə, şiə. Yoxun düşmən şiədir. Daraşlar şiənin canına. Bunların biri vardı, deydi ki, biz arzılıyıq. 300 milyon şiənin qanı tökülə, şorultusu neşidək çəf eləyək. Bunların bir əruru var. Deydi, arzılıyıq şiənin öldürək, verək ət maşınına. Ətin, maşın, ətin çəkələr bunun. Ətin ataq itin qabağına. Bu cür bunların fikri var idi İrana. Amma bəşəriyyətə xidmət elədi, teröristin qabağını tutmaqlıq hamının vəzifəsidir. Dünyada gələ bəşəriyyətə əmniyyət ola. Amerika böyük cinayət elədi. Amerikanın hər cinayətin bağışlansa bu bağışlanmaz. Sərdar Süleymanını gəldi terör elədi. Bu bəşəriyyətə xidmət eləmişdi. Bir qaranlıq fikrin qabağını tutdu. Əcəb bunlar gücdən seyirdər, dünyada da bunların qabağına dayanmaq olmaz deyil. Bunların 7 trilyon dolarların hədərə verdi. Və bizə bu çox-çox əsər elədi. Və Allah bunun intiqamını alacaq və intiqamın biz Allahın izni ilə alacaq. Əvvəldə elə Allah özü aldı. Alan töküldülər konjuriyə dönənləri. Neçə günündən qabaq gördün. Alan Trump'ı istəyirlər, mühakimə edirlər. Trump'ı istəyirlər, vaxtı qutarmamış atalar eşiyə. Konjuriyə istəyir, mühakimə edirlər. Ki, 5 nəfər burada canın əldən verdi. Demokrasimiz zərbə gördü. Məmləkətimiz zərbə gördü. Müqəddəsatımız zərbə gördü. Biden dedi, bizim müqəddəsatımız zərbə gördü. Millətimizin iradəsi zərbə gördü. Alan Trump'ı bir günə qoyublar. Ki, heç biz fikrimizə yetişməzdik ki, Allah nə cür vurar adamı. Bir yerdən vurar ki, adamın fikri yetişməz. Sərdar Süleymanın qanıdır. Onun həqqaniyyətidir. Biz deyirdik, Allah öldür Trump'ı. Vəli Allah bir günə qoyub Trump'ı. Heç ölümdən çox-çox pis kifir. Və bizim intiqamımız da öz yerindədir. Heç yerdə
Ne Pompon'un, ne Trump'ın emniyeti olmayacak gelecekdə. Doktor Fəxrizadənin şahadəti xüsusilə belə bir vaxtda baş verir ki, İran artıq uranın zənginləşdirməsini də 20% başa çatdırdı. Və yenə də təhdidlər var, xüsusən İsraildən var ki, biz İrana heç cür bu işi başa çatdırmağa qoymayacaq və yaxud da İranın nüvə texnologiyasındakı irəliləyişlərdən görə Amerikanın yenə sanksiyaları var, Avropa Birliyinin müəyyən sanksiyaları var və bu elə bir halda həyata keçir ki, bunların özlərinin hər birinin nüvə texnologiyaları var, həm elmi, həm hərbi. Və bir halda ki, İran özünün elmi texnoloji, nüvə texnologiyasını inkişaf elətdirmək istəyir. Və bunlar istəyirlər ki, İran, zaten məqam-ı məzəm rəhbər bəyan edib əvvəldən ki, nüvə bombası bizim üçün haramdır, biz nüvə bombası istehsal eləmək niyyətində də deyilik. Və bütün İranın nüvə fəaliyyətləri sırf elmi və mədəni müstəvidədir, insani ehtiyacları ödəmək üçündür. Və belə bir halda necə ola bilir ki, məsələn, bu qarşı cəhfə, məsələn, Avropa Birliyi, Amerika Birləşmiş Ştatları, İsrail həmçinin özləri nüvə başlıqlarına belə malik ola-ola İrana qarşı bu sanksiyaları, bu həddi qoya bilirlər və dünya da bunun qabağında bir növ susur haradasa. Belə demək mümkünsə susur. Və belə bir halda da nüvə, böyük bir nüvə alimini şəhid edirlər. Raket texnologiyası üzrə bir alimi şəhid edirlər. Bütün bunlara haqda sizin düşüncələriniz necədir? Mən işim ətləbi sizə deyim. Biri budur ki, rivayətdə var əl-elmi sultan. Elm yəni qüdrət. Hər kəsin əlində oldu salə, həmlə eləyəcək. Hər kəsin əlində olmadı silə əleyh. Ona həmlə olacaq. Qəşət diqqət eləsin mənim əzizlərim. Biz, müsəlmanlar, 500 il yatmışıq. Elmidə bizim düşmənlərimiz inkişaf eləyiblər. İş əlimizdən çıxıb. Siz hesab edin, İranda Tehranın Universitesinin ömrü 70 ildir. Oxfordun ömrü Universitesinin İngilistanda 700 ildir. Biz gələ elmə tərəf gedək. Əgər biz elmə tərəf gedsək, həm istiqlalımız olar, həm milli hakimiyyətimiz olar, həm izzətimiz olar, həm əmniyyətimiz olar, həm də sirvətimizi Amerika qarət eləyəməz. Müsəlmanlar özünü tapar. Ona görə ən böyük vəhşət, kabus Amerikaya, Avropaya, İsrailə budur ki, müsəlmanlar bir yerdə elm konusunda yuxarı qalxalar. Ona görə indiyən bizim 7-8 dənə nüvə alimimizi terör edirlər. Fəxrizadə bu axırıncısıdır. Əcibdir, bir də əcibdir, bir də əcibdir. Amerika ki, həmlə elədi Ərağa, həmlə qutarandan sonra bəlləndi ki, İsrail 500 alimi terör edib. Suriyyə ki, bu cür qarışdı. Qarışıqlıq qutarandan sonra gördər İsrail nə xədə bunların ən böyük alimi var, hamısını terör edib. Bu böyük bir söz deyə müsəlmanlara. Əlan ki, İsrail Suriyyəni bombundan vırək, xahiş edəyəm sizdən, rəca edəyəm sizdən. Baxın, gün haranı vırək, tək mərakizi təhqiqatını vırək. O yerdədir ki, təhqiqdədir, yəni elmi araşdırmaqlar mərkəzidir. Elə oranı vırək. Niyə? Ondan qorxuyur. Ona görə İranda da gəliblər, fikirləşiblər, nüvə alimlərin tanıyıblar. Bunları müəyyən eləyiblər, müşəxəs eləyiblər və ona görə istəməyirlər ki, İran o nüvə konusunda inkişaf eləyə, qabağa gedə. Mən bunu deyim ki, alimi terör eləmək olar, elmi terör eləmək olmaz. Sən elmi yaradana para bilməsən. Bu elm, bu fənn düşübdür İranın əlinə və bizim çox qəri alimlərimiz var. Onu yuxuda görər. İsrail ki, əgər belə fikir eləyək ki, bizim bu babda intişafımız getdikdə cümbəcün artıq olmaz. Mən bir söz deyim, amma bu sözümün dəyəri çox-çoxdur. O da budur ki, biz teknoloji mühasirəsində bu elmi tapmışıq.
Heç kəs bizə kömək eləməyib. Heç kəs bizə yardım edib. Bizi iki cürə mühasirəyə salıblar. Siz mühasirəyə nə deyirsiniz? Elə mühasirə deyirəm. Blokada. Təhrimə nə deyirsən? Təhrimə sanksiya. Sanksiya? Sanksiya. Sanksiya. Alan bizi iki cürə sanksiyada saxlayıblar. Biri ekonomik sanksiyasıdır, biri də elmi sanksiyasıdır. Bu elmi sanksiyanın içində sən gələsən, bunları tapasan, bunlara əl tapasan çox çətin bir şeydir. Amma İran bunu eləyibdi. Alan da ki, bizim o qərardadımız var, Bərcam deyək, Bərcamı bunlar təəhüdlərini əməl eləmədilər. Biz də qoyduq qırağa, alan sürətlə gediyoruz. Oranıyor mu, qalxızıyor yuxarıya, az qalıyor olanı bağrı çatlıyor. Büyün dəri bizim rəhbərimiz dedi, iltizam iltizamın qabağındadır. Yəni, sən Bərcama əməl elədin təhüdüvə, mən də eləyəcəyəm. Təhüdüvə, əməl eləyəcəyəm təhüdüvə, mültəzim olacaq. Sən necə təhüdüvə baxmadın, biz də baxmayacaq. Bu bir mətləbdir ki, əzizlər bilsinlər, bunlar heç yerdə istəməklər, İslami məmləkətlərdə böyük alım olan. Sizin Azərbaycanda bir dənə qəvi alım ola, onu ya itirər İsrail, ya da bütün götürüb apararlar Amerikaya ayrı yerə, çünki bu ölkə elm konusunda yuxarı qalmaz. Bu bir mətləb. İkinci mətləb də budur ki, gələcəkdə nəft qutaracaq, qaz qutaracaq, yanacaq qutaracaq. Yanacaq bir dənədir, o da nüvə yanacaqıdır. Onlar istəyirlər, nüvə yanacaqın. Əllərində saxlayalar. Qan qiymətinə bizə satalar. Odur ki, bizə deyir ki, gələsən, yığışdırasan, əslən bunu dövrəsində getməyəsən. Halbuki biz nüvə konusunda hər iş görüyük, hamısı sülh yolundadır. Yəni, salim yoldadır. Yəni, biz istəyirik, biz tibbidə ondan istifadə eləyək, ışıqda ondan istifadə eləyək. Bomb. Əsən, nüvə bombu nələn işlətmək olmaz. Çünki sən işlətdün, o da işlətəcək. Pəs sən də aradan gedəcəksən. Hala nə deyir məmləkətlərdə ki, nüvə bombu var deyə, hansı işlədə bilər? Amerika işlətdi, əgər Rusiya da işlədəcək ona. O da aradan gedir. Və bizim dinimizdə bunu hamı bilsin, eşitsinlər, siz bunu nə qədə eləyə biləyirsiniz, yayın. Nüvə bombu bir işlətsə, hətmən, qətən, mütləq günahsız insan öləcək. Və bizim dinimiz icazə verməyə günahsız insanı öldürməyə. Nə cürsən nüvə bombını işlətsin, günahsız adam öləcək. O da bizim ən böyük rəhbərimiz fətva veribdir, deyir ki, nüvə bombını istehsal eləmək, işlətmək haramdır. O da bizim düşmən də bunu bilək, Amerika da bunu bilək. Amma bizim istəyik bu Muşaç qəziyyəsində, siz nə deyirsiniz? Raket. Raket qəziyyəsində ki, İran o nüxta vuran raketlərə gedib əl tapıb. Gördünüz Suriyədə. Daiş burda idi, Amerika da burda idi. İrandan raketi attı, düz düşdü Daişin başına. Amerika da onun böyründə idi ya. Ya Eynül Əsəddə, İran eləyə bilərdi, yataq yerin vura Amerikanın əskərlərinin, elə Eynül Əsədin içində. Amma təchizat olan yeri vurdu. İndi Amerikan bunu bilək ki, İran bir yerə çatıb nöqtəni vurayıq. Yəni 2000 kilometr raket gedək, hansı nöqtəni istəyir, düz oradayıq. Bu çox piçilə bir fənn idi, yəni çox çətin bir fənn idi. Buna İran gəlib əl tapıbdır. Hətta bu dəhənzün altında gəmilərə siz biz zirdəriya diyoruz. Siz nə deyirsiniz ona? Sualtı qayıqlar. Sualtı qayıqlarının o qəviləri ilə iş olmasa 2000 onun çətin-çətin tikələri var, qətələri var. İran hamısını əl tapıbdırlar. Onlar da biləyirlər. O deyə Amerika alan eləyə bilmək Xəlici Farsda bir dənə bu tərəfə özün çörə baxa. Alan Xəlici Farsda bizim sipahımız, Allah Həzrət Əxaməni Xəlici Farsı verib sipaha. Dəriyə ummanı veribdir bizim ərtəşimiz ordumuza. Sipaha alan Xəlici Farsda iki dənə yol var idi. Biri şümalı idi İrana yoxun, biri də ərəblərə yoxun. Amerika girmişdi, o şümalı yolda, dəhənzidə cəmlərin sürəydi, at oynadı idi. Sipah gəlcəyini öz pəsəpüsəsini yığışdırdı, getdi o cünubi yola. Alan Xəlici Farsda, Sipa Farsından ki, dünyada İngilizdə danışarlar. Ki, o düşmənin cəmisi, biqana, özcə cəmisi ilə bu, gələt İngilizdə danışarlar, bilərlər. Amma Sipa deyib, bura Xəlici Farsdır, burada olanca Farsı danışar. Amerikalılar qorxusundan gedib Farsını yaxşaq. Bizim qorxumuz yoxdur. Amerikanın
Əsgərlərin böyücü Xəlid Farsda bu sonki vaxtda dedi. Dedi bizim işimiz çox çətin olub. Sür sipaha zəng eləyirik, zəngimizə cavab vermir. Biz o həddi yox biz. Amerikanın o boydana sürücüsüz o uçakın çətdik. Onun rəmzini tapdı. O rəmzi tapmaq çox çətindir. O elmə deyərlər rəmzini qarı bizdə. Şifrələrini. Hə, o rəmzini tapdıq getdi əyləşdi. Amerika bunu bilir. Söz hardan başlandı, gəldi çatdı bura. Bəli, İsrail də ki, rəcəz oxu. İsrail bilək. Əgər istəyə tərpənə, bir yerdən yox, iki yerdən yox. Torpaqla yerdən yeksan olar. Və bu ki, keşvərləri, məmləkətləri, dövlətləri gətirək, eləşdirək. Deyək, Amerika qabşıq qulağından, məsələn, Bəhreyni, deyək, İsraillə rabitə qatdıq, əlaqə saxla. Gedək Sudana. Sudan biləksiniz ki, gərəl listə yazılmışdı adı. Dedi, səni gərəl listədən çıxardıyam, gəl İsraillə əlaqə saxla. Qulağından yapışıq gətiriyor. Əmaratı qulağından yapışıq, deyək, bundan əlaqə saxla. Məğrib-i Ərəbiyə, Səhra-i Polisariyo müşkülü var idi, problemi var idi. Dedi, sənin o problemi həll eləyəm, gəl İsraillə əlaqə saxla. Qulağından bir-bir yapışıq gətiriyor ola. Ayxamənəy dedi, bunlarla İsrailin müşkülü həll olmaz. Millətlər heç biri, müsəlman məmləkətlərə gedəsən, millətlər hamısı müqavimətləndi. Nəinki İsraillədi. Yəni, İsrail, hər Allah Quranda əmr edir, nə qədər fitnə çıxarsalar, mən bunların fitnədəsini yatırdacaqam. Qullama o qədunarən ətfə əhəllah. İnşallah. Hazar, son dönəmlərdə 2020 yenə miladi ili Azərbaycan son 44 günlük Qarabağ müharibəsi ilə əlamətləri oldu. Bu müharibədə, məsələn, hər əvvəlki müharibədən daha fərqli bir Azərbaycan ordusu gördü, daha fərqli bir Azərbaycan gəncliyi gördü və eyni zamanda da burada, məsələn, müxtəlif hadisələr baş verdi. Əvvəla, mən istəyərdim bu 44 günü müharibə ilə bağlı sizin fikirlərinizi ala. Onun yanında bu müharibə ilə bağlı zahirən indi də bu tam qutarmış görünmür bu hadisə, bu qəziyyə tam başa çatmış görünmür. Bir sıra ekspertlərin, məsələn, belə bir fikri var ki, necə ki, Suriyada İran, Türkiyə və Rusiya üçlüsü var idi və onlar bu qəziyyəni, Suriya qəziyyəsini başa çatdırdılar, sərhədlərini və s.ə.ni müəyyənləşdirdilər və hal-hazırda əmniyyətinə cavabdeh daşıyırlar özlərini və eyni ilə bu cür bir üçlü Qarabağ üçün də ola bilər və Qarabağı işğal olmuş Azərbaycan torpaqlarının tamamının Azərbaycana qaytarılmasında bu üçlü böyük rol oynaya bilər. Bu iki fikrə istəyərdim münasibətimizi bilər. Həm Qarabağ qəziyyəsi ilə bağlı bu üç böyük ölkənin, regionun üç böyük ölkəsinin bircə, həm bir yerdə hərəkət etməsi mümkündür, mümkün deyil. Mümkün olarsa hansı təsirləri ola bilər? Bir də ümumiyyən 44 günü Qarabağ qəziyyəsinin son müharibəni, siz Azərbaycanın müharibəsini, hansı ki İran da bu müharibədə Azərbaycanın yanındaydı, necə qiymətləndirirsiniz? Əvvələn biz çox sevinirik. Allaha şükür eləyirik ki, Azərbaycan torpağını ala bildi. Müqdar ki, torpağı alıbdı. İranda da çox sevindilər, çox qəşəng oldu. Və mən dönə-dönə demişdim ki, Minsk qrupundan bir şey çıxmaz. Dönə-dönə mən bunu xütbədə demişdim. Bu uzunluqda da müzakirə olmaz ki. Və mən bunu demişdim ki, Azərbaycan istəsə, öz torpağını alacaq, öz milləti ilə ala. Elə o cür oldu. Və bunu da demişdim ki, Azərbaycan istəsə, Qarabağı ala, yolu budur ki, mütədəyyin cavanlarla ala. O da ittifaq düşdü. Anam bizim əlimizdə o çuvar filmi var Azərbaycanın cibhələrində. Əsən biz baxanda bilmiyoruz ki, Azərbaycan cibhəsidir ya İranla Ərağın Cəncünün cibhəsidir. Yəni Hüseyn Hüseyn deyilər, Allahu Əkbər deyilər, azadarlıq eləyilər. Əslən, nə boydana əskərlər orada ki, dərəcəli, yuxarı səhətdə, səviyyədə dərəcələri var. Durək, nə növhələrdir İmam Hüseyin ağaya? Yəni, əgər olmasaydı Aşuranın, bunu biliriz, Aşuranın mədəniyyəti olmasaydı orada, Hüseyin Hüseyin şuarımız, şəhadət iftiharımız olmasaydı, torpağı almaq olmazdı. Ay, bu bizə ləzzət verdi. Azərbaycan sabit elədi. Azərbaycanın kimliyi, Azərbaycan milləti sabit elədi. Azərbaycanın kimliyi Hüseynçilikdir. Əhl-i beytçilikdir. Müvali Əhl-i beyt idilər. Şəhidlərin otasına baxırsan, nə qəşə tanışırlar.
Deyim, İmam Hüseynə qurban vermişəm. Gör, nə boydan cücdi bir mənbə, bir qaynaqdır İmam Hüseynə bunun inami etiqadı. Bu bizə çox fərəhlidir, əlhəmdülillah, şükür olsun Allaha. Və bunu da sizə bir mətləbi deyim ki, o Qarabağda ki, İran kömək eləyibdi, o kömək heç kəs eləməyib, o yardımı. İndiyə siz baxmıyorsunuz ki, o zaman ki, əvvəldən başlandı gəziyədə, ay, Hekmət Hacıyov dedi, İran topxanaları, İranın torpağından işləməsəydi, 400 min nəfərimiz hamısı qətlam olacaqdı. Gör, o soyqırımda ki, olubdu, o soyqırım adı Xocalı soyqırımı. O hara 400 min nəfər hara görür. Həsən bizim öz uşaqlarımız keçdilər, imişliyə gördülər ki, topu vırıb deyir məni, hamı qaçıb. Traktorun trelisində uşaqlar, qadınlar qalıblar, ağlaşırlar. Bizim uşaqlar getdilər, haradan icra hakimini tapdılar, gəl bu uşaqlar yapar. Dedi, qorxuyam. İran özü çəhdi, trelini sürə-sürə apardı. Həsən ermənilər o yerdə ki, dayanmışlar, bizim uşaqlar aparıb saxlanmışdı orada. Əcər olmasaydı bizim uşaqlar, heç tərdidin olmasın, şək şübhün olmasın, sözsüz Bakı ecamlar gedəcəkdilər. Bizim generallarımız orada gəldi müharibədə qaldılar. Alan adlarını istəyən deyəm, Hacı Rəhimli Oyaqdam, aha, ay Kəbirini deyəm, ay Həqiqətvuru deyəm, hansını deyəm, bunlar, alan bunlar hamısından qəşə hekayətlər yazmalıdır orada. Parad keçirdilər Heydərin qabağında bizim əsgərlərimiz orada bu xədə kömək elədilər. Cənab-ı Heydər gəldi, əslən Naxçıvanda olanda gəldi, Təbrizin valisinə dedi, acımızdan öldü, hissat yoxumuzdur. Təbrizin hakimi doldurdu oranı ununla. Heydər Əliyev gəldi, bir də dedi, bizim heç çörəkçimiz də yoxdur. Bu səfər çörəkçini doldurdu oranı. Əcər istəyən bu hekayətlərdən sizə deyəm, 70 min nəfərə düşərcə vurduq biz Ərəsin kənarında. Elə Azərbaycan öz torpağında. 70 min nəfərin 13 dənə qoyunu itdi. Davarı itdi, onu da Ərdəbildən gəldi, tapdıq, apardıq. Heydər Əliyev özü gəldi, o düşərciyə baxdı. Dedi, siz burada mənim sarayımdan yaxcı kef eləyirsiniz. Orada bir kişi, bir qadın, kişi durdu dəyəqi bir qadın. Dedi, canab, sənin sarayından yaxcı deyir. Sən istəyirsən bizə xidmət eləyirsən, bu icra hakiminə denən İran bizə nəft verir, nəfti uğurramasın. Bizim oradakı valimiz, Parsabadın valisi, Hacı Musa Əli Nəcad Allahın rəhmətinə gedib. Heydər Əliyev onu götdü, apardı Bakıya. İcra hakimlərini yığdı, dedi ki, eşkə mənim bir dənə belə bir icra hakimim olaydı. Ona ən bir gözəl caizə verdi. Hədiyə verdi. O da getdi, o səs gücləndirənin dalında danışdı. Dedi, mən bu prezidentin hədiyəsini veriyəm o düşərcənin azantısına. Ki, azan veriyə orada. Bu babda biz istəyək danışaq çox uzundur. Yəni, bizi o zaman vırdılar bizi ki, Əbu Fəz Elçibəy gəldi, dedi, biz hazırıq, Qarabağı 250 verək ermənilərə, amma İran əliyindən azad eləməyək. Və əlləş, bura gəlib çatmayacaqdı. Ana görə, nə xədə şəhid oldu Azərbaycanda? Biri şəhid olmayacaq. O, ayrı bir işlər gördü. Ağay Musəvi Ərdəbili, o boyda şəxsiyyət durdu, getdi, Əbu Fəz neçə gün onunla, Ayaz Mütəllibov da qoymuşlar kənara, Əbülfəz gələdi üçün. Nə qədə Əbülfəzə danışdı, nə qədə dedi biz sənə kömək, olmaz, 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 olmaz. Və bir dənə də çox pis ihanət elədi ki, dilimə gətirən mənə o ihanəti, Əbülfəz. Sonra da ki, bu macera gəldi qabağa, bu macerada İran çox qəşək gəldi qabağa. O boyda rəhbərimiz dəstur verdi ki, torpaq Azərbaycan torpağıdır. Ermənilər gələ çıxalar. Həzrəti Adullah Məkarimi Şirazı gəldi meydana. Həzrəti Adullah Nuri Həmədanı, o boyda mərzə, gəldi qabağa. Ağayani Əymiyyə Cümə gəldilər qabağa. 40 dənə bizim deputatımız bəyaniyə verdilər. Yəni, tamam, əyar biz gəldik meydana və Azərbaycandan himayət elədik. O ki, bizim əlimizdən gələydi, buydu. Və elan deyilədik, silah istəyirsən, biz silah verək ki, Onlar da özləri biləydilər ki, gəziyyəsi nədir. Və niyə cənab-ı prezident İlham Əliyev gəldi, çox yüksək səviyyədə İranı təriflədi. Ki, biləyirsiniz niyə? Onun arxası var idi. Ki, o səviyyədə gəldi, İranı tərif elədi. Bəli. İndi Rusiya da
bir bəxş qismətdə öz yardımını eləyib, Türkiyədə bir qismətdə öz yardımını eləyibdi və alan gəlib torpaq çatıb bura ki, bu torpağın bir qismi qaley cinədə ermənilər əlində bizim hamımızın arzımız budur ki, o da tədbir ilə gələcəkdə inşallah Azərbaycan özünə qəydə. İnşallah. Azər hər fürsətdə olduğu kimi bu axırıncı Qarabağ qəziyyəsində də düşmən öz işini görmək istədi. İrana qarşı antitəbliğat aparırdı, güya İrandan Ermənistana silah gedir və s. Və bu moruddə də bu mövzuda da istəyirlər Azərbaycanda bir sıra insanların, xalqın fikrini müsəlman məmləkətinə, qonşu məmləkətə qarşı dəyişdirsinlər. Bu cür təbliğlərin, bu anti-təbliğlərin, yalan məlumatların qarşısını almaqda İslami medianın rolunu necə görürsünüz? İslami media bu cür yalan, daim ki, bu maşın işləyir İslam'a qarşı. İslami media bu maşının qabağında bir iş görə bilirmi? Bunun qarşısını ala bilirmi? Həzrət ağa, bir dənə söz deyən bunun üstəsiz çox işləyir. Çox işləyir bunun üstündə. O da budur ki, düşmən müsəlmanları zəlil eləməyə neçə yolu var, bir dənə böyük yolu millətçiliği gücləndirməkdir. Millətçilik nə qədər gücləndi, müsəlmanlar tikə-tikə olacaqlar. Mən sizdən sual eləyəm. Osmanlı dövləti qalsaydı, biz bu günə qalardıq. İsrail olardı. Biləsən, dövləti Osmanlı nə boyda məmləkət idi. Millətçiliği saldılar araya. Türklər ərəflərə söhüş dedi, ərəflər türkə söhüş dedi və gəldilər, dedilər ki, Atatürk'ü də dedi ki, Türkiyə türklərindir, bunu ana qanuna gətdilər, saldılar. Kürtləri dedilər, kürtlər əslən türkdülər, amma dağ türkidilər bunlar. Kürdə kuhistanı deyərlər. Həştad il deyilən türkün, kürdün davası var. 50 min adam canını əldən veribdir. Düşmən istəyir ki, millətçiliği, millətçiliklə yıxa bizi. Farsa deyə türkə söhüşdü, türkə deyə farsa söhüşdü, ərəbə deyə farsa söhüşdü, lora deyə kürdə söhüşdü, kürdə deyə ki, türkə söhüşdü. Sən millətçilik saytlarına bax. Əyən bir dənə saytı tapdır içində söhüş olmaya. İslam şiəlik Türkünə Farsın çinində gəlib çatıb bura. Əgər bu üstə şiəliği yıxa, gələ bunları bir-birin canına sala. Qoy bir söz deyim, qızıl su ilə yaz bunu. Suveddə bir dənə radio var, Farsı danışır. 2 saat verir Farsa, 2 saat verir Türkə, 2 saat verir Ərəbə, 2 saat verir Lora, 2 saat verir Talışa. Bunlar 2 saat bir-birinə söhüş deyilir. Bərnamə qutarandan sonra proqram əyləşəyirlər, şaqqıltı ilə gülə-gülə naharşam yeyirlər. Fəqət nə qəyirələr söhüşlə bir-birini qızışdıralar. Sən durarsan, türkə söhüş deyərsən, o qızışar. Türklər kürdə söhüş deyər, o qızışar. Ələn indi, bu deyim, mən samiyəm, pəs mən hamıdan yuxarıyam. O birisi deyim, mən ariyayəm, kürdə deyim, mən sumeriyəm. Kürt deyəsən, bura kürdündür, çıxın gedin. Kürtlə deyəsən, bura bizimdir, siz qonaqsınız. Azərbaycan oyaqdır, kürtlər bizə qonaqdır. Düzəldib qoyublar dillərinə. Siz çıxın gedin buradan. Farsa da deyib, buradan harincan bizimdir. Erməni də deyib, Hadrudu gördün ki, ermənilər deyirlər, Hadrud erməni addı. Bura pəs bizimdir. İştiba eləməsən, prezident gəldi, ya hansı dedi, dedi, baba, bura Hadruddur bu. Bu farsıdır, Hadrud. Yəni, çayın həddi, mərzi. İndi istəyəm, ərz eləyəm ki, bunlar millətçiliği gücləndirməklərlə aləm İslamı püs günə qoyanlar. Bizim Peyqəmbərimiz də o xədə həssasdır buna. Bizim dinimiz o xədə həssasdır buna. Peyqəmbərin 2 dənə iştəhçisi vardı. Biri Qibtidən idi, biri Nibtidən. Savaşdılar. Biri ona dedi, ay Qibti. O da döndü, dedi, ay Nibti. Peyqəmbərimiz dedi, bu nə sözdür? Siz 200 də Məhəmmədisiniz. Allah Quranda buri, İnnə əkrəməküm indəllə ətqakum. Xalis qan yoxdur. Sən deyəsən, bu qan pakdır, bu qan pakdır. Olmaz.
Xulusi nəcadı yoxdur. Yəni bir nəcad, bir qovun tapasan ki, xalis olar. Bir-birinə tövbələr qarışıblar deyən eylərinə gələsən sən baxasan. İndi bunlar ki, siz görəyirsiniz sözləri ataylar qabağa, istəyirlər ki, kürdi, türki, farsi bir-birinə düşmən eləyələr, ta öz işi gedə bunun qabağa. Və ya demək İrandan səlah gedə Ermənistana. Cənab-ı İlham Əliyov özü gəldi. Dedi, İrandan Ermənistana səlah getməyibdir. Nədir oldu? Bir dənə prezident hesabsız danışar. Bir film yaymışdılar ki, bu da bax gedək. Silah gedək Ermənistana, İrandan. Bura İrandır, silah gedək Ermənistana. Amma yalancının hafızası zəif olar. Beçənin quyruğu görsənmişdi. Divarda gətirmişdilər, latin hurufla yazmışlar. Əsən İranı gəzəsən, heç bir dənə divarlarda ərəbi hurufla yazarlar. Latin yazmazlar. Düşmən bunlar rəvani müharibə deyərlər. Ki, bir-birimizə düşmən eləyə. Biz gələ çox-çox ayıq olaq. Deyə ki, bəli, əlan mən sizin məmləkətdə, saytlarda varam. Şahat bilməyirlər mən oradayam. Mən varam, baxıyam, oxuyam. O millətçilər ki, vardılar sizin Azərbaycanda, saytlarında varam. Sübdən axşama baxıyam, bunlar nə yazayım? Elə dilinə şərəfsiz filan, şərəfsiz fars, şərəfsiz fars, şərəfsiz fars. Türklərə belə eləyib, zülm eləyib. Baba, bizim gəl məmləkətimizə, o boydan rəhbərimiz türkdür. O boyda rəhbərimiz. Xibrəqanımızın rəisi Ayətullah Meşşini türküydü. İstəyəm, əsən bunlardan mən danışam sizə, əsən İranda o fikirlər yoxdur. Bəli, bizim Təbrizimiz Burcudə əvvəlinci şəhər oldu İranda. Bürcü biləyirsən də, ki, saxtımanı düzəldəyirsən, gedək gözünüzünə. Biz ona bürcü deyək. Göydənlərin nə Bəli. Əvvəl oldu bizim Təbrizimiz. 120 kilometrə qədər gedəksən Təbrizdə, bütün zavoddur. İndi biz ayıq düşməsək. O ki, deysən, o, müharibədə söz atıydılar, onlar millətçilikdən çıxıq. Azərbaycan içində də var, İranda da var, Türkiyədə də var. Əsən Türkiyənin medyaları pütöv əvvəli müharibədə qiyamət soldular ki, İran Ermənistana köməkli. Türkiyəni pütöv doldurdular. Əsən İranı bücür vırdılar Türkiyədə. Sonra Cənab-ı İlham Əliyev gəldi, dedi, əsən İrana silah getməyibdir ki, Ermənistana pütöv medyalar qarab oldu. İndi o boyda yalanı dedim, bu da boyda prezident sözü dedi, sən abru nə cür düzəldəcəksən sən? O dedi ki, o... Yalanlar tutmaz. İranda da tutmadı da. İranda hər sistemdə tutuzdurlar. Azəriləri qızışdırlar. Əslən Azərilər qızışmadı. Azəriləri hasilədə gətər meydana. Azəri döndü, dedi, o boyda rəhbər himayət eləyə Qarabağdan. Müştəhidlər himayət eləyə Qarabağdan. Nümayəndəqani Vəli Fəqi himayət eləyə Qarabağdan. Ey belə 40 dənə deputat himayət pəsə nə istəyirsən? Qərar idi ki, boğranı İran içinə gətirələr. Amma tutmadı. Amma Azərbaycan içində, mənim çox intizarım budur, sizlər çox işləyəsiniz. Azərbaycan içində çox işləyiblər İranın ziddinə, İran əleyhinə. İran ay kömək eləyibdir Azərbaycana, ay kömək eləyibdir ya. Bəzi şeyləri açıqlaya bilməyəm. Açsam bəzi sərsədalər olar. İran ay köməklər eləyib. Amma cəmatı çarıxdırmaq çox asandı da, çox asandı. Cəmaat da bir dəfələ məlumatsızlıqdan belə olur. Sizin kimi medyaların işi ağırdır, vəzifəsi var. Artıq söhbət olun. Son dönəmlərdə ümumiyyətlə Amerikanın bu təhrim, sanksiya dili getdikcə güclənməyə başlayır. Xüsusən də bölgənin üç böyük, bizim regionun üç böyük ölkəsinə qarşı. İranla ki, 40 ildir eyni dildə danışırdı, get-gedə sərtləşdirmək istəyir, heç bir bəhrə vermir. Son dönəmlərdə də Rusiyaya qarşı bu sərtləşdirilib, sanksiyaların sayı da çoxalıb, şəxslərə, dövlət və sahibkarlara tətbiq olunan sanksiyalar siyasi genişlənib. Rusiyanın Türkiyəyə S-400 raket sistemləri satdığı üçün Türkiyənin də təhrim siyasına, sanksiyalar siyasına daxil edib. İstərdim sizin bir fikrinizi, nəzərinizi alaq. Ümumiyyətlə, bununla hara getmək olar? Və nəyə görə, məsələn, Türkiyə və İranı başa düşmək olar? Bunlar müsəlman ölkələrdir.
Rusiya Federasiyası bir özü dünyada böyük bir qüdrətli gücdür, ölkədir və Məsihi ölkəsidir. Neden son dönemlerde de Məsihi ölkəsinə karşı Amerika Birleşmiş Ştatlarının təhrim sanksiyaları siyaseti getdikcə genişlənməkdədir? Ne demek istiyorlar bundan? Amerika de dünyanın çatdası mənə. Amerika de ki, dünya bir dənə evə bənzər, evdə bir dənə aşbasanı olar. Evdə heç aşbasanı olmaz. Aşbasana biləsiniz da mətbəx. Bəli, bəli. Mən deyəcəyəm orada nəpişdürün. Yəni, mərzəiyyət, mədəniyyətün mərzəiyyəti mənə. Sözlər, olan bir sözləri var deyilər, dünyada biz istəyir bir cür insan bezərdə. Hamı bir cür fikir eləsin. Onu da biz təyin eləyəcəyik ki, nə cür fikir eləsin. Hər kəs istəyə bizim iradəmizin qabağında dayana, onu biz yayıxaq. Alan hər kəs Amerikanın sazı ilə oynamayı, onu təhrim eləyik. Sanksiya qoyuq. Suriyaya qoyub, İrana qoyub, axirən sonki vaxtda Türkiyəyə qoyub, Rusiyaya da qoyublar, Çinə də qoyublar. Çinə də qoyublar. Alan Çinə də cümbəcün qoyub. Bunun mənası budur ki, Amerika istəyir bir dənə bir qüdrət olub, qüdrət-i istibdadi. Qüdrət-i istibdadi məhz. Qüdrət-i istibdadi, yəni hər nə mən deyəm o cərəh ola. Millətlərin hakimiyyəti millisi yox, milli hakimiyyət yoxdur. Hamı ondan xuda hafizi eləyə. Hamıca, yəni milli hakimiyyət buna deyər ki, bir millət özü özünə qərara gələ təsmin tuta. Amerika deyir, qutardı, mən sənə təsmin tutacağım. Sənin yazın, sənin gələcəyin, sənin biz sərnəveş deyərik. Sərnəveş yəni yazı. Birinin ki, alnında yazı yazılır ya. Tale yazı. Tale. O deyir, mən sənə təyin eləyəcəyim. Alan indi gəlib, İranı sən qırxıldı, sanksiyada saxlayıbsan, İran nə günah eləyib? Həm tapdın, bir yerə həmlə eləyib deyin. İran istəyir özü özünə təslim tuta, deyə qoymaram. Bundan sonra ən bir şey tapdın İrandan. Sən bu qırxıldı hansı günah görə bizi sən gətirib təhrim eləyib sanksiyaya qoyubsan mənə. Əgər deyirsən, Hizbullahı biz düzəltmişik, Hizbullahı İsrail düzəldir, nə biz? İsrail həmlə elədi Lübnana, o da özündən dəfə elədi, düzəldi. Biz eləməmişik. Sən gəlibsən Suriyədə, Daişi sən salıbsan Suriyaya. Daiş sərih deyirdi ki, biz gərək İranda gedək. Biz də baş kəsək. Ceynakın biz zibh, ceynakın biz zibh qışqır edilər. Yəni, ay, rafiz ilər, şeylər gəlmiş üçün başınızı kəsək. İmamlarınızın qəbrinin belə partladacı yox ki, 150 metrlikdə gedə görsənməyəcək. Bəqidə bir daş qoyubsan qəbrinin üstünə imamların. Onu da qoyanməyəsən da Kərbəlada. Bunu sən düzəltdin. Biz də getdik, özümüzdən dəfə elədik. Sarı əmlə eləmişik. Ənsarullah Yəməndə cəmat rəy verib, səs verib çıxıbdı. Və deməsən, demokrasi, demokrasi. İsrailin istəyirsən ki, iş həll ola İsraildə. İran bir kələmə deyib, gəlin səsindən demokrasi ilə həll eləyik. Və sən deməsən, demokrasi. Konjuri ələn həmlə olanda qışqırduz, qiyamət saldız ki, bizim demokrasimiz zərbə gördü, bizim millətimizin iradəsi zərbə gördü, bizim məmləkətimiz zərbə gördü, bizim müqəddəsatımız zərbə gördü. Əcəd demokrasiyanə müqəddəsdir. Cəbu niyələ, sən zatda da, icra elə də, İsraildə, və niyə eləməksən? Ona Rusiyada da olur, bunlar istəməklər Rusiya cücdənə, bunlar istəmək Çin cücdənə. Alan Çin nə günah eləyibsən, Çin icra təhrim eləyibsən. Fəqət görək, Çin getdikcə parıldı, inkişafdadır. Daysa bağları bunlar aradan getməlidirlər. Ondan sonra gələk təhrimi qoyur. İran da bilə İrana təhrimi qoymasaydı bu 40 ildə, alan İran gedib bir böyük zirvədə dayanmışdı. Həm ekonomik sarısından, həm elmi sarısından, həm difai sarısından. O cəhətdən gəlib İranı saxlayıb ki, təhrimdə. Nə var? Dünyada qoyub, fəqət mən çatda olub. Bu bir dənə çox qələ fikridir, çox müsibətli bir fikridir. Bundan böyük xətər bəşəriyyətə yoxdur. Və bunun qabağı cəhət tutula. Alan vaxtı İrana gəldi, sanksiyanı qoydu, ya Türkiyəyə, Rusiyaya, ya məsələn Çinə, Avropa dinmi, sabah Avropanın da gedəcək sorağına. Avropa ilə burada böyük işdə bu eləyik. Yəni, Amerika bilə ki, elə mən təhrimlə hər kəsi əzib dağıda biləm, elə bu adət eləyəcək də buna. Bir zaman Türkiyəyə də qoyar, bir zaman o Rusiya ölkələrə də qoyar. Sizcə Rusiyanın burada rolu necə olmalı? Yəni, Rusiyaya nə, belə deyək, fikirlərinizi necə çatdırardınız? Rusiya bu qəziyyədə necə hərəkət eləməlidir ki, İranın sanksiyalarla, sanksiya dili ilə danışan tərəflə böyük təcrübəsi var?
Biz bu nəticəyə gəlib yetişmişik. Ki gərək bir ölkə öz içsəridəki məqduratına, güclərinə, sirvətinə təkiyə eləyə, təmərküz eləyə, sövkənə, gücün qoyu ora. Böyük bir sirvətli keşfərdir Rusiya. Əgər Rusiya öz sirvətinin üstündə, elmi üzərində işləsə, o təhrimdən Rusiya bir iş görməz. Çox böyük məmləkətdir Rusiya. Çox böyük qabiliyyətləri var Rusiyanın. Biz də alan İranda örgəşmişik. Ki, bunların təhriminin qabağında nə iş görək? Hər yerdən bizi təhrim eləyiblər. Amma yolu var. Nəftimizin qabağını bağladılar. Nəfti gətdiq, elədiq petroşimi palajqa. Palajqa yəni ördəki nəfti təsvir eləyir. Alan dünyada İran o məmləkətlərdəndir ki, ay petroşimi istehsal eləyir. Ay petroşimini 6000 şirkət alır. Nəfti 7 ölkə alır. Onu təhrim eləyə bilir, sanksiyaya qoya bilir, amma petroşimiyə qoya bilmir. Yolu vardı. İran, bizim böyük rəhbərimiz deyib, İran öz qabiliyyətinə içəridə təmərküz eləsə, bunlar bir iş görənməzlər. Alan bizə bir sanksiyaya qoyublar. Obama dedi, tarixi bəşərdə belə sanksiyaya yoxdur. Ta gör, nə bir iş görüblər. Tamam bətvərəni bizə bağlayıblar. Amma bizim millətimizin iradəsi sınmayıb. Alan onlar da bizim millətdən intiqam alırlar. Biləyirlər, ünsuri, əsli müqavimət bizim millətimizdir. Təhrimlə, sanksiyayla bizim millətdən intiqam alırlar. Rusiya çox rahat eləyə bilər. Öz içərdəki qabiliyyətlərinə təkik eləyə, onları becərdə, onların üstündə elmi işləyə, elmi sirvətə təbdil eləyə. Bir fikir var ki, İranda. İran istəyir elmi sirvətə təbdil eləyə çevirə. Elmi sirvətə çevirmək olar. Yəni, ona biz fars dilində deyərik bəhrəvəri, qudrət-i bəhrəvəri. Yəni, alansan bir hektar yerdən nə qədər buğda götürəksən, taxıl götürəksən. Elminə birdən o parıldı inəm nə qədər də yuxarı. Sənə deyək, toprağın ola ta əkinçülüğün ola. Alan elm bizi bir yerə çatdırıb, torpaqsız bizim əkinçülüğümüz var İranda. Sən bir dənə inəkdən nə qədər süt götürəksən. İranda elmi işte evlə gedib çatdırıb, deyək, hara. Zal deyən bunları. Qoblar. Elminə eləmək olar. Elm bir dənə neymətdir Allah tərəfindən. Bəşəri elmidən məhrum eləmək olmaz. Bunlar istəyir, elmidən məhrum eləyə bəşəri. O cəhətdən Rusiya yəqinimiz var, yıxılmaz. Azər son olaq, Azərbaycan xalqına, müharibədən çıxmış Azərbaycan xalqına nə demək istərdiniz? Mən bir Rusiya cəmatinə bir sözüm var, bir də Azərbaycan cəmatinə sözüm var. Azərbaycan cəmaəti diqqət eləsinlər ki, burada İmam Hüseyn yetişdi Azərbaycanın fəryadinə. Dindarlıq, din gərək gücdənə, məsidlərdə gərək namaz, cəmaət qəvi ola, üləmanın qəşəb mənbərləri ola, möizələri ola və onlar ki, ayrı ölkələrdə yaşayırlar Azərbaycanlıdırlar, sirvətlərin Azərbaycana gətirələr, Azərbaycanın sirvətlərdən qəşəb faydalana və qəşəb Azərbaycan əhalisi diqqət eləyə, bir də şəyatın ki, istəyirlər, millətləri bir-birinə çırpışdıralar, çox ayıq olsunlar, çox hadır olsunlar. Qazdan ayıq deyərlər, ha, biləyirsiniz də belə bir söz deyərlər. Alan istəyir nə qayrə? Deyər ki, məsələn, İran bizim düşmənimizdir. İran nə qədər Azərbaycanın harda xeyrin istəməyibdir? Bir yer tapa bilərsən? Biz təhrimdə süfrəmizi açmışıq. Azərbaycanda demişik ki, biləyirsən ki, təhrimdən qabaq 3000 nəfər Azərbaycandan keçəydi İrana. İranda nə var yığışdırıb götürüb aparaydılar. Çünki bizim pulumuz gəlib aşağı. Manat 14 min tümən. Yəni bir dənə, məsələn, bir 1000 manatla gələndə, 100 manatla, 200 manatla gələndə, o ki var burdan cinsi alıb götürüb aparay. Ərdəbilin bazarı sübh açılmamış, Bakıdan gələn Azərbaycanlılar dolaydılar bazara. Biz də dedik, süfrəmizi açmışdıq. Səxavətlə, kərimliqlə açmışdıq süfrəmizi. Niyə? Onlar biz onlar. Biz bir millətük üçü dövlət. O işte elə bir millət üçü dövlət, o İranla Azərbaycan millətidir. Məzhəbimiz bir, dilimiz bir, mədəniyyətimiz bir, tariximiz bir. Əzizlərimizə Rusiyada da sözüm var. O da budur ki, Putin o cənc zamanında, Suriyanın o lap bətər zamanında. Orada müsahibə
verdi. Bu mətbuatçılarla. Orada biri çox şeytanətlə sual soruşdu. Dedi, Cənabı Putin, sən gəlibsən Suriyədə sünni öldürməyə. Putin də bətər cavab dedi. Dedi, mən Suriyaya gəlmişəm, sünni öldürməyə yox. Mən gəlmişəm, terörist öldürməyə. Amma ortodoksla şiyanın arasında bir müştərəkatı var. Mən istəyəm, deyəm ki, biz əzizlərimizlə Rusiyada o müştərəkatın üstündə işləyək. Şiyə ilə ortodoksun bir müştərəkatı var. Şiyanın baxımı dinə çox rəhmanıdır. Bizim Peyğəmbərimiz Yəmənə öz elçisini yollayanda dedi, La yuraddu rahibun ən ruhbaniyyəti və la uskufun ən uskufiyyəti. Gedib bir dənə uskufa rahibə demiyə sənə gəyət ol müsəlman. Uskuf aman xristiyanların mallasıdır da. Episkop. Ha, episkop. Gör, baxışıqa bax. Yahudilərlə əvvəlin mənşuri, zindəci müsalimə tamiz, siz tərcümə edin. Yəni, əvvəlin yazı ki, onun əsası ilə istəyik, Yahudi ilə müsəlman salim keçinələr. Əvvəl dünyada ilk yazan Peyğəmbərimizdir. Mədinədə onu yazdırdı. Müsəlmanlarla Yahudi nəzür keçinsin. Orada Həzrət yazdı ki, İslamla Yahudilər bir millətdirlər. Bunu kim yazar? Hamısından bətər bir söz deyim. Sözüm tamam. Mən bir dəfə Rusiyədə Ədiyan konferansında iştirak elədim. Orada qatıldıq, sonra onun axırda mənim kənarımda bir dənə böyük ortodoksun aləmi əyləşmişdi. Konferansın son vaxtında ona mən dedim ki, istəyəm sənə Peyğəmbərimizdən bir töhfə verəm. O da budur ki, dedim, bizim Peyğəmbərimizə Rumun, Qeysərin nümayəndəsi gəldi. Bizim Peyğəmbərimizdən danışdı. Sonra rüzgar soğuşdu, Peyğəmbərimiz dünyasını dəyişdi. O, nümayəndən getdilər, tapdılar. Dedilər, bizim Peyğəmbərlə nə danışdın? Dedi, sizin Peyğəmbər iki dəfə mənə dedi, Ya əxa tənnux, ay mənim tənnuxlu qardaşım. Yəni, xristiyanı özünə qardaş bilib. Yəni, Peyğəmbərimiz bir fikir gətirib, bir emtinin gələ alnına yazılsan. O da budur ki, bizim Peyğəmbərimiz buyurub, dünyada insanlar hamısı bir ailəni təşkil verir. Bu ailənin böyükü Allah özüdür. Bu ailədə Allah o şəxsi çox artıqraq sevək ki, o cəmaətə faydası çox ola. Əl-xalqu kulluhu iyalı və əhabbuhum eləy ənfəuhum linnas. Orada bizim Peyğəmbərimiz dedi, Xristiyanla mən qardaşam. Belə bir gözəl fikri var bizim Peyğəmbərimizin. İnşallah ki, biz o müştərəkatı ki, Cənab-ı Putin ona işarə edibdi. Eləyə bilək, onu ehya eləyək. Çox-çox təşəkkür edirik, Hacı Ağa. Dəyərli vaxtınızdan bizə ayırdınız. Gerçəkdən də çox dəyərli mətləblərə toxundunuz. Və mən sonda həm Əyyam-ı Fatimiyyə günləri münasibəti ilə, həm Əziz Sərdarımız Hacı Qasim Süleymaninin şəhadəti münasibətindən, həm doktor Möhsün Fəxrizadənin şəhadəti münasibətindən, həm də böyük alimimiz, dəyərli alimimiz, çox böyük itkimiz olan Ayətullah Misbahi Yəzdinin vəfatı münasibətindən də təsniyyət ərz edirəm sizə. Allah sizin və sizin timsalınızda digər məqam məzəmin rəhbərin nümayəndələrini, ondan da yuxarıda məqam məzəmin rəhbərin özünü səhət sağlam eləsin. Allah hiss eləsin. Daha da ilimlərini bol eləsin. Amin ya Allah. İnşallah sayələrinizi İslam aləminin üzərindən əsk eləməsin inşallah. Allah sizə də təşəkkür. Sizdən təşəkkür edirəm. Baniyə xeyir oldunuz bizim sözümüzü yaymaqda. Ürəkdən təşəkkür edirəm. Biz təşəkkür edirik. Mərhəmət üzrə. Çox sağ olun.